Cocuq Mərcanlıya üç şəhərdən avtobus marşrutu açılacaq. Azərbaycan Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin apardığı monitorinqlərin nəticəsi olaraq sərnişinlərin istifadəsinə yeni xətlər təqdim ediləcək. Bunu real açıqlamasında Dövlət Avtomobil Nəqliyyat Xidmətinin mətbuat katibi Nuridə Allahyarova bildirdi. Dekabrın 17-sindən 3 istiqamətdə Cocuq Mərcanlı kəndinə yeni marşrut xətləri açılır. Bu Cocuq Mərcanlı kəndi üçün ilk marşrut xətləridir. Söhbət Gəncə istiqamətindən Sumqayıtdan və Mingəçevirdən Cocuq Mərcanlıya gedəcək marşrutlardan gedir. Nəzərinizə çatdırım ki, ən uzun trayektoriya məhz Sumqayıt Cocuq Mərcanlı kəndi arasındakı trayektoriyadır. 363 kilometrdir. Digərləri 243-260 kilometr olmaqla qismən az trayektoriya hesab olunur. Gəncədən istiqamət alan və Mingəçevirdən istiqamət alan marşrut xətti avtobuslarımız təxminən eyni trayektoriyanı təkrarlayırlar. Sadəcə olaraq Gəncə istiqamətindən saat 10:30-da çıxacaq marşrutlar, yəni avtobuslar gün ərzində 5 dəfə hərəkət edəcəklər. Yəni 5 dəfə Cocuq Mərcanlı istiqamətinə gedə biləcək sərnişinlərimiz və Cocuq Mərcanlıya çatana qədər Yevlax, Ağcabədi, Beyləqan, Horadiz və son dayanacaq olaraq Cocuq Mərcanlıya gedəcəklər. Mingəçevir-Cocuq Mərcanlı marşrutu üzrə avtobusların yola düşmə saatı səhər saat 9-dan başlayacaq. Qeyd olunan xətlər üzrə dayanacaqlar Mingəçevir, Yevlax, Bərdə, Ağcabədi, Beyləqan, Füzuli və son dayanacaq Cocuq Mərcanlı olacaq. Habelə Sumqayıt-Cocuq Mərcanlı marşrutu üzrə avtobusların yola düşmə saatı 8:30-dan başlayacaq. Marşrut xətləri üzrə hərəkət sxemi Sumqayıt, Hacıqabul, Sabirabad, Saatlı, İmişli, Bəhramtəpə, Daşburun, Əhmədbəyli, Horadiz və Cocuq Mərcanlı kəndidir. Nuridə Allahyarova həmçinin bildirdi ki, gələn ilin əvvəlindən etibarən Bakıdan da Cocuq Mərcanlı istiqamətində marşrut avtobuslarının açılması nəzərdə tutulur. Hazırda bu istiqamətdə müvafiq işlər həyata keçirilir. Qeyd edək ki, Cocuq Mərcanlı kəndində 508 nəfər sakin yaşayır.